keçim hazırlama qaydasına. Kənanı qaba qoyub üzərinə su tökürəm və azca pörtlədirəm. Daha sonra ət və soğan çəkilmişinin üzərinə yumru duyu, doğranmış göyərti, duz, istiot, qırmızı pul bibər və azca tomat əlavə edərək yaxşıca qarışdırıram. Sonra kələmin köbüd istəklərini kəsirəm və doğrayaraq içliyə əlavə edirəm. Bişirəcəyim qabın dibinə soğan və heyva dilimləri yığıram. Daha sonra üzərinə quzunun yağlı tikəsini yığıram. Duz, istiot və qırmızı pul biber əlavə edirəm. Kələmin yarpaqlarını stressi ayırıram və hər birinə içlik əlavə edərək eyni ölçüdə bükürəm. Sonda hazırlayacağam qaba yığıram. Boş qabın içərisinə tomat, duz, az da şəkər tozu, qırmızı pul bibər, istiot və su əlavə edib qarışdırıram. Yağını da əlavə etdikdən sonra qapağını qoyub vamoda bişirirəm. Qaynara düşdükdən sonra üzərinə heyva dilimə yığıram. Qeyd etdim ki, ətlər də çox gözəl və həlb işib. ətəyin üzərinə sumaq əlavə edirəm. Və artıq yeməyimiz hazırdır.